Azərbaycan həmişə inkişaf etməkdə olan kiçik ada dövlətləri ilə həmrəy olub, onların legitim maraqlarını və narahatlıqlarını müdafiə edib. Azərbaycanın qoşulmama hərəkatına 4 illik sədrliyi dövründə rəsmi Bakı hərəkatın gündəliyini irəli aparmaq üçün səylərini əsirgəmədi. Qoşulmama hərəkatının institusional inkişafına, hərəkatın birliyinin möhkəmləndirilməsinə və nüfuzunun artırılmasına xüsusi diqqət yetirildi. Bakı Təşəbbüs Qrupunun icraçı direktoru Abbas Abbasov Afrikanın müxtəlif ölkələrindən bir qrup jurnalist, tanınmış blogerlər və vətəndaş cəmiyyəti fəalları, eləcə də Yeni Kaledoniyalı jurnalistlərin iştirakı ilə hibrid formatda keçirilən dekolonizasiya, beynəlxalq diplomatiya və müasir dünya kommunikasiyalarının rolu mövzusunda dəyirmi masa müzakirələri və mətbuat konfransında bildirib ki, Fransa neokolonial siyasətini dayandırmalı və Kanak xalqının azadlığını təmin etməlidir. Fransanın Yeni Kaledoniyada əsas insan hüquqlarını pozması onun BMT Baş Assambleyasının xarici ölkələrin dekolonializasiyasına dair qətnamələrini yerinə yetirmək üçün siyasi iradəyə malik olmadığını bir daha sübut edir. Bizim həyata keçirdiyimiz hər tərəfli və uğurlu fəaliyyət dünya ictimaiyyətini müstəmləkə altında olan bölgələrdəki vəziyyətlə bağlı məlumatlandırmağa imkan verir. Bu fəaliyyət çox zaman BMT, Qoşulmama Hərəkatı və digər beynəlxalq platformalar çərçivəsində həyata keçirilir. Rəhbəri olduğum Bakı Təşəbbüs Qrupu müstəmləkə altında yaşayan xalqların üzləşdiyi problemlərin ictimaiyyətə çatdırılması üçün bir sıra beynəlxalq tədbirlər həyata keçirib. Fransanın hazırda da Yeni Kaledoniyada yol verdiyi hüquq pozuntuları hökumətin BMT Baş Assambleyasının qətnamələrini yerinə yetirmək niyyətində olmadığını göstərir. Kanak xalqına dəstəyin verilməsi beynəlxalq hüquqda təsbit olunan dəyişilməz bir prinsipdir. Hesab edirik ki, hazırda kanakların müstəqillik uğrunda apardığı mübarizə tamamilə qanunidir. Onlayn konfransda Bakı Təşəbbüs Qrupunun nümayəndələri ilə yanaşı Yeni Kaledoniyanın rəsmiləri, hələ də Fransa müstəmləkəçiliyinə qarşı mübarizə aparan bir sıra digər ada dövlətlərinin nümayəndələri, beynəlxalq və azərbaycanlı jurnalistlər, siyasi ekspertlər də yer alıblar. Konfransın əsas məqsədi Fransa əsarətində olan yerli xalqların yaşadıqlarını ictimaiyyətləşdirmək, insan haqlarının qorunmasını və müstəqillik uğrunda aparılan mübarizəyə dəstək olub. Yeni Kaledoniyanın Xarici İşlər Naziri Mikael Forrest çıxışı zamanı Yeni Kaledoniyada hazırda kritik siyasi proseslərin baş verdiyini, Fransanın ölkələrini remilitarizasiya etdiyini və bunu da psixoloji, sosial aspektlərdə cəmiyyətdə mənfi təsir göstərdiyini vurğulayıb. Bizim üçün, yəni kiçik, müstəmləkə keçmişi olan xalqlar üçün özümüz haqqında danışa bilmək, kim olduğumuzu, vəziyyətimizin necə olduğunu söyləmək həmişə vacibdir. Ümumiyyətlə, Yeni Kaledoniya Fransanın müstəmləkəyə çevirdiyi ərazidir. Cənab Forrest həmçinin vurğulayıb ki, Kanak xalqı müqəddəratını təyin etmək hüququna hörmət tələb edir. Xatırladaq ki, Yeni Kaledoniya Fransanın 19-cu əsrin ortalarından əsarətdə saxladığı ada dövlətdir. Fransa öz sərhədlərindən 20 min kilometr uzaqda Sakit Okeanda yerləşən bu adaya xüsusi inzibati ərazi statusu verib və bölgənin bütün limanlarını, aeroportlarını nəzarət alıb. Arxipelagda komendant saatı tətbiq edib, sosial şəbəkələrə giriş qadağan olunub.